Bakıya gətirilən Türkiyə istehsalı olan Isuzu markalı yeni avtobuslar sabahdan sərnişinlərin istifadəsinə veriləcək. Dövlət Avtomobil Nəqliyyat İdarəsinin Bakı Regional Şöbəsinin rəis müavini Əmrah Cəfərov bildirib ki, paytaxta gətirilən 50 avtobusdan hələlik 25-i xəttə buraxılacaq. Bu avtobuslar 65 saylı marşrut üzrə, yəni 9-cu mikrorayondan Azneft meydanı və əks istiqamətdə hərəkət edəcək. Daha sonra isə 61, 79, 18 və 85 nömrəli marşrutlarda xəttə buraxılacaq. Qeyd edək ki, gələn ilin əvvəllərində paytaxta əlavə 150 avtobus da gətiriləcək. Sevinç İskəndərova, Elmin Laçınov, Azərtac.